Şok. Bu bürclərin taleyi bu gecə dəyişir. Bu gecə enerjiləri həqiqətən kəskin dəyişir. Bəzi bürclər üçün bu sanki köhnə həyat bağlanır, yenisi açılır anıdır. Amma bunu çox romantikləşdirmədən deyim, dəyişiklik gəlir, amma onu necə istifadə edəcəyin əsas məsələdir. Taleyi bu gecə dönüş edən bürclər Əqrəb. Bu gecə sənin üçün dönüş nöqtəsidir. Uzun müddətdir içində saxladığın qərar nəhayət üzə çıxacaq. Gizli qalan həqiqətlər açılır. Keçmişlə bağlı bağ qırılır. Gücünü geri alırsan, amma diqqət, emosional partlayış hər şeyi dağıda bilər. Əkizlər, sənin üçün bu gecə xəbər gecəsidir. Gözləmədiyin bir mesaj və ya məlumat istiqaməti dəyişə bilər. Yeni tanışlıq və ya ani qərar, düşüncə tərzi dəyişir, fürsət qapısı açılır. Amma diqqət, hər parlayan şey qızıl deyil. Oğlaq. Bu gecə həyatında səssiz, amma çox güclü dönüş başlayır. Pul və karyera ilə bağlı şans, uzun müddətli planların aktivləşməsi, gözlənilməz dəstək. Amma diqqət, riskləri düzgün hesabla. Gərgin enerjidə olan bürc Qoç, tələskən qərar səni çətin vəziyyətə sala bilər. Səbr bu gecə sənin ən böyük silahındır. Gecənin ən şanslısı Əqrəb, ən böyük transformasiya və güc bu bürcdədir.